Vaxtilə Gürcüstan, daha doğrusu Tiflis, bütün Qafqazı mədəniyyətlər qovşağı hesab edilirdi. Hətta Çar dövründə bütün Qafqaz ölkələri Tiflisdən idarə olunurdu. 1918-ci il mayın sonlarında dünyanın siyasi xəritəsində birdən-birə 3 müstəqil Güney Qafqaz dövləti göründü. Gürcüstan, Azərbaycan və Ermənistan Demokratik Respublikaları. Hətta 3 respublikanın müstəqilliyi Tbilisi də elan olundu. Müstəqil respublikalar çox yaşamadılar. Hər üçündə hakimiyyəti bolşeviklər ələ keçirdilər və onlar sovetlərin tərkib hissəsinə çevrildilər. İlk Azərbaycan Demokratik Cumhuriyyəti hökumətinin başçısı Fətəli Xan Xoyski Azərbaycanda dövlət çevrilişindən sonra ailəsi ilə Tbilisiyə gəlmiş, 1920-ci il iyunun 19-unda burada arxadan güllə ilə öldürülmüşdü. Qafqazda yox, bütün şərqdə müsəlman ölkələri, türk-müsəlman ölkələri arasında ilk demokratik cümhuriyyət quran Azərbaycan dövlətinin yaradıcılarını gənclərimiz bilmir. 18-ci ildə Azərbaycan demokratik cümhuriyyəti elan olunanda artıq o hazırlıqlı partiyalarda yetişmiş bir şəxs kimi partiyaların təsiri altında ilk Azərbaycan hökumətinin başçısı olubdu. Nazirlər Şurasının sədri təyin olunubdu. Və belə bir şəxsiyyəti biz tanımalıyıq, gənclər tanımalıdır. Tarixi hadisələrdən dolayı ilk Azərbaycan Demokratik Dövlətinin başçısı Fətəli Xan Xoyski və o dönəmdə parlament sədrinin müavini Tbilisi əsilli Əli Mərdan Topçubaşov Tbilisidə dəfn olundular və onların məzarları Tbilisidə Nəbatat bağında keçmiş müsəlman qəbristanlıq ərazisində Azərbaycan dramaturgiyasının banisi Mirzə Fətəli Axundovun məqbərəsi yanında yerləşir. Vaxtilə Tiflis Çar canişinin Qafqazdakı iqamətgahının mərkəzi olubdu və buradan bütün Qafqaz idarə olunubdu. Və Azərbaycanın görkəmli şəxsiyyətləri Mirzə Fətəli Axundov, Mirzə Şəfi Vazih, 20-ci əsrin əvvəllərində Cəlil Məmməd Quluzadə, digər yazarlarımız, ondan sonraki Nəriman Nərimanov və başqaları Tiflis ədəbi mədəni mühitinin yetirmələridir. Bunu gənclərimiz bilməlidir. Fətəli Xan Xoyski, hüquqşünas, Batum və Kutaisi məhkəmələrdə çalışmış və Bakı Dövlət Universitetinin yaranmasının təşəbbüsçüsüdür. Təəssüf ki, Gürcüstanlı soydaşlarımız, gənclər və yeni yetmələr bu şəxs barədə heç bir məlumata sahib deyillər. Hər bir Azərbaycanlı, Azərbaycan türkü öz tarixini, keçmişini, onun dövlətçiliyi uğrunda mübarizə aparan insanları yaxşı bilməli, tanımalıdır. Həddindən artıq təəssüf doğuran bir haldır ki, bu günlərdə Gürcüstan və Azərbaycan cümhuriyyətlərinin, demokratik cümhuriyyətlərinin 90 illiyi qeyd olunan vaxtı gənclərimiz onların barəsində az məlumatları olduğunu göstərdi. Nəbatət bağında dəfn olunan Azərbaycanlı dövlət və ictimai xadimləri Mirzə Fətəli Axundov, Mirzə Şəfi Vazih, Fətəli Xan Xoyski və digər mərhumların abidələrinin ucaldılmasında Azərbaycan hökumətinin yardımı olub. Məzarların üstündə qalan solmuş güllərdən başa düşülür ki, bu yaxınlarda məqbərənin ziyarətçiləri olub. Gürcüstanda yaşayan Azərbaycanlı ziyalıları hər bir milli bayramda bu ictimai xadimləri məzarlarını ziyarət edirlər. Mirzə Şəfi Azərbaycan ədəbiyyatı tarixində özünə məxsus olan yeri olan bir şəxsiyyətdir. Mirzə Şəfi Vazih Tiflislə bağlı xeyli müxəmməslər yazıbdı. Gürcüstanla bağlı, dostlarınla bağlı, gözəlliklə bağlı, insan ləyaqətinlə bağlı çoxlu əsərlər yazıbdı. Həm onun dillərdə dastan olan bir şeiri, nə qədər kim fələyin sahibi səyyarəsi var, ol qədər sinədə Qəmzə Ənoxunun yarəsi var beyti, bu saat bütün Azərbaycanda şərqdə məşhurdur. Bu tarixi şəxsiyyətləri hər bir Gürcüstan Azərbaycanlısı bilməlidir. Milli varlığını, ləyaqət və şərəfini uca tutan hər bir Azərbaycanlı, Azərbaycanın müstəqilliyi və dövlətçiliyi uğrunda canını vermiş insanların xatirəsini əbədiləşdirməyə borçludur. Çünki keçmişini bilməyən xalqın gələcəyi qaranlıqdır.